Salam dəyərli TV Müsavat izləyiciləri, bizi Facebook və YouTube üzərindən izləyən tamaşaçılarımız, xoş gördük sizi. Qısa fasilədən sonra TV Müsavat canlı debatla yenidən efirdədir. Gündəm isə yenə də zəngindir. Həm Rusiya-Ukrayna müharibəsinin gedişində Moskvaya növbəti PUA hücumunun edilməsi, aeroportların bağlanması, Rusiya-Ukrayna müharibəsində yeni mərhələnin başlaması anlamına gəlir. Xankəndində isə yenə də günlərdir davam edən bir gərginlik var və hətta vəziyyət o qədər gərginləşib ki, ötən gün hərbi geyimli insanlar parlament binasına baskın ediblər və bunu Ermənistan parlamentinin deputatı Qarabağdakı separatçıların nümayəndəsi Metaksiya Akopyan deyib. Bunun sözlərinə görə hərbi geyimli bəzi şəxslər binaya hücum edib və əməlli başlı bir mübarizə gedib. Dünən axşam saatlarında baş verib bu hadisə. Daha sonra isə Şou Gənclər binasında davam edib. Yanvarda baş verənlərin eynisi yaşanıb. Məqsəd nəymiş? Niyə bu hərəkətlik baş verib? Məlum olub ki, qondarma rejimin milis komandiri separatçı Karim Motivasyan və onun yoldaşları binaya soxularaq yeni seçilmiş parlamentin rəhbəri David İşxanyandan qondarma prezident Arayik Arutunyanı təhqir etdiyinə görə hesab tələb ediblər. Hətta Motivasyan Qarabağdakı erməniləri zənglər vasitəsilə təhdid etdiyi də bildirilir. Və erməni mediası isə bildirir ki, Xankəndəki separatçılar hal-hazırda iki seçim qarşısında qalıblar. Birincisi, Arayik Arutunyan təcili istifa verməlidir deyirlər. İkincisi isə Qarabağa Ərzaq Ağdam yolu ilə daxil olmalıdır. Yəni iki məsələ, iki yol arasında qalıb və Arutunyan hazırda istifa vermək niyyətində deyil. Bilirsiniz ki, Vardanyanın bütün ağır sözlərinə, bütün çağırışlarına və bütün sən getməlisən, söz vermisən deməsinə baxmayaraq Arutunyan istifa vermir. O baxımdan isə çıxış yolu qalır sadəcə olaraq sözü gedən Ağdam məsələsində separatçıların əsas gündəmi olmasıdır. Çünki onlar məhz Ərzağın Ağdam yolu ilə daxil olması variantının üzərində qərarlaşmaq məcburiyyətindədirlər. Ərazidə Arutunyanı dəstəkləyən komanda yaradılıb və onlar yaxın 1-2 gündə Bakı nümayəndələri ilə görüşə hazırlaşırlar. Görüşün böyük ehtimalla Bərdə şəhərində baş tutması da gözlənir. Bu arada təxribatlar da davam edir. Arutunyan Vardanyan arasında münaqişə var. Paşinyana qarşı ayın 24-dən etibarən yeni bir həmlələr başlanacaq, yeni hücumlar olacaq deyilənə görə bütün bu proseslər nə ilə nəticələnəcək? Həm Qarabağdakı qaynar gündəmi, həm Rusiya-Ukrayna müharibəsinin gedişində Prigojinin də yeni bir videosu bilirsiniz ki, çıxıb Afrika çöllərində və onun bu videosu da böyük mesajlarla müşahidə olunur. O mesajlarda yaxın dəqiqələr ərzində hərbi ekspert istefada olan Polkovnik Üzeyir Cəfərovla müzakirə edəcək dəyərli izləyicilər. Hər birinizdən verilişimizi bəyənib paylaşmanızı, kanalımıza abunə olmanızı və suallarınızla, rəylərinizlə bu efirdə aktiv şəkildə iştirak etmənizi rica edirəm. Bəyənin paylaşın ki, gün ərzində də daha geniş tamaşaçı auditoriyası bizi izləyə bilsin. Biz başlayırıq müzakirəmizə. Üzeyir bəy, xoş gördük sizi TV Müsavatın canlı debat verilişində. Hər vaxtınız xeyir, Sevinç xanım. Sizi və dəyərli Müsavat TV izləyicilərini salamlayıram. Hər kəsə xoş bir gün arzulayıram. Təşəkkürlər Üzeyir bəy, biz də sizə xoş gün arzuluyuruq, amma Qarabağdan gələn xəbərlər, atəşkəsin pozulması, yeni təxribatlar, fortifikasiya qurğuları quraşdırılması, Azərbaycan hava məkanına yenə ermənilərin müdaxilə cəhdi, hətta Ermənistanın baş naziri Paşinyanın Azərbaycana gəlməsi, Zəngilana gəlməsi ki, Qafana gedərkən bu yoldan istifadə edib, yəni hava məkanından istifadə edib. Bütün bunlar vəziyyətin qarışıq və gündəmin isə gərgin qaynar olmasından xəbər verir. Son olaraq isə Arutunyan-Vardanyan cəhpəsində bir toqquşma, bir boğuşma var, belə demək mümkünsə. Və indi isə son xəbərlər onu deməyə əsas verir ki, oradakı separatçılar iki çıxış yolu arasında, iki variant arasında qalırlar. Ya Arutunyan istifa verəcək ki, Arutunyan istifa vermək istəmədiyini bildirir və yaxud da onlar Ağdam, Ərzağın, Qarabağa Ərzağın Ağdam yolu ilə daxil olmasında qərarlaşmaq istəyirlər. Sizin fikrinizcə, Qarabağda sözün böyük mənasında, Xankəndə sözün böyük mənasında nə baş verir? Rusiya düyməni basıb bəllidir, amma bu düymə nə üçün basılıb? Araykaradan götürüb Vardanyanı yenidən hansısa formada hakimiyyətə mi gətirmək ki, Azərbaycan bununla razılaşmayacaq? Amma Rusiyanın planı nədir hal-hazırda Xankəndə, Üzeyir bəy? Sevinç xanım, Qarabağla bağlı Rusiyanın konkret planı var və plan ondan ibarətdir ki, Ruben Vardanyan Arayik Arutunyanı əvəzləməlidir və yaxın vaxtlarda da biz bunun daha pik nöqtəyə keçməsinin şahidi olacaq. Ona görə də Rusiya Ruben Vardanyan kartından əsla imtina etmir və baş verənlər də bütövlükdə Ruben Vardanyanın rəhbər şəxs kimi orada təyin olunmasıdır. Orada Rusiya Azərbaycanın hər hansı bir fikri ilə hesablaşmır və hesablaşmayacaq. Ona görə ki, Azərbaycan hələ aylar öncə
ultimatum vermişdi ki, Ruben Vardanyan Qarabağdan cəhənnəm olub getməlidir. Amma gördüyünüz kimi Ruben Vardanyan heç yana getmədi və bugünə qədər də fəaliyyətini davam etdirir. Sadəcə biz biraz o təzyiqi artırsaq, içəridə didişmə, boğuşma biraz da pik nöqtəsinə çatacaq və bir-birini təkcə sözlərlə və yaxud da ki, hansısa bu ona bir şillə vurdu, o buna bir şillə vurdu formasında yox, silah sursat işlətməklə, yəni bəzi məqsədlərimizə nail ola bilərik. Proses ona doğru gedir ki, yaxın həftələrdə biz bütün sərhəd boyunda təxribatların daha da intensivləşəcəyinin şahidi olacaq. Elə bugünləri Naxçıvanla bağlı, dünən dostlardan biri efirdə müzakirə zamanı məndən soruşdu ki, nə düşünürsün? Düşündüyüm odur ki, sabah eşidəcəyik ki, ermənilər Naxçıvan Muxtar Respublikasını da artıq atəşə tutublar. Bilirsiniz, bundan əvvəl Sədərək rayonunun Heydərabad idi. İndi baxın, Sədərək rayonunun Qarağac və Laçın rayonunun Minkən yaşayış məntəqələri istiqamətində yerləşən mövqələrimizə atəş açıblar. Bilirsiniz, bugün səhər saatlarında da 23 ailə Füzuliyə köçürüldü. Dünən bir qrup Füzuli vətəndaşı Füzuli şəhərinə köçürüldü. Baxın, bundan əvvəl Laçınlılar köçürüləndə bir böyük bir ajiotaj, böyük bir gərginlik yaratdılar. İndi də Füzuliyə köç həyata keçirilən bir dönəmdə bu təxribatlar baş verir. Ən maraqlısı odur ki, Sevinç xanım, məsələ burasındadır ki, elə bugün səhər saatlarında, yəni 7-yə işləmişdən 8-ə işləmişə qədər, deməli, Rusiya bədməramlılarının, o Alkaş General Lençovun komandanlıq etdiyi, deməli, ərazidən Tərtər, Xocalı və Ağdam rayonu istiqamətində yerləşən mövqələrin qarşısında yenə də ermənilər, bilirsiniz necədir, gəlirlər, bir saatlıq iş görürlər, biz xəbər tutandan sonra qaçıb gedirlər, səhərsi gəlirlər, işlərini davam etdirirlər, qaçdı tutdu, oyunu davam edir. Amma açın deyim ki, Azərbaycan da nəhayət ki, ünvanı doğru düzgün göstərməlidir. Biz elə səhərdən axşama kimi Ermənistan onu pozur, bunu pozur. Başa düşmürəm, bu Rusiya sülh məramları nə vaxt üzərinə düşən öhdəliyi yerinə yetirəcəklər? Həmin o General Lençovu nə mani olur ki, Bakıya çağırmaq, dəvət yox, çağırmaq və onun o sarı qulağından tutub iki dəfə divara vurmaq ki, General, sən orada nə işlərlə məşğulsan, başın ayılmadı bu içki içməkdən, erməni axçıları ilə gün keçirməkdən. Axı, sənin vəzifə borcun var. Yoxsa sən orada hələ Azərbaycanlıların əsəblərindən çox oynayacaqsan. İkisi, 2-3 nəfər üçün dünya aləm vecinə deyil. Yəni, belə də nə baş verir, tutdu qatıq, tutmadı ayran. Amma əslində qalsa, qarşıda bizi çox çətin bir dönəm gözləyir və təxribatların miqyası artacaq və yenə də toqquşma baş verəcək. Mən burada hər hansı bir panik əhval ruhiyə yaratmaq istəmirəm, yayın günüdür. Amma görünən odur ki, prosesləri o istiqamətə aparırlar. Baxın, üstündən bir aydan çox vaxt keçdi. Hər dəfə də bilirsiniz, Sevinç xanım, biz bu məsələləri müzakirə edəndə deyirlər ki, bunların Rusiyaya qarşı hansısa bir fobiyası var. Əsla heç bir fobiyası yox, fobiyamız yoxdur. Biz sadəcə olaraq faktları səsləndirib onları təhlil edirik. Bugünə qədər də biz Rusiyanın rəsmi şəxslərinin, deputatlarının, nə bilim, Maria Zaxarovasının, digərlərinin başından yuxarı səsləndirdiyi fikirlərə münasibət bildirməmiş. Ya açıq demək lazımdır ki, biz Rusiyaya toxunmuruq ona görə ki, üç nöqtə qoyaq. Ya da biz deməliyik ki, Rusiya, sən ağlıqı başına yığ, üzərimə götürdüyün öhdəliyi yerinə yetir. İndi eyfariya yaranıb ki, vaxt daralır. Hətta dünənləri, mən dəhşətə gəldim, mənim özümün də iştirak elədiyim bir dost kanalların birinə bir politoloq fason dəvət ediblər. Deyir ki, Rusiya sülməramlarının orada qalması bizim ziyanımıza deyil. Biz bundan sonra da onların burada qalmasının məsələsini müzakirə edə bilərik. Başına baxırsan, taxta başı olasan ki, sən bütün baş verənləri görməyəsən və bunu da bir təbliğ eləyəsən ki, yox, o Rusiya sülməramlıları orada bizə heç bir maniçilik törətmirlər. Onlarla bundan sonra da 2025-ci ildən sonraki müddətə də, aha, deməli, bunlara artıq bəzi taxta başlara, peyin başlara artıq
göstəriş veriblər ki, bu narrativi yavaş-yavaş cəmiyyətdə təbliğ eləyin ki, 2025-ci ildə Rus buradan çıxmasa da, yəni qorxusu yoxdur da, yəni onlar bizim üçün problem deyil. Xeyr, bizim üçün Ermənistan problem deyil, bizim üçün separatçılar problem deyil, bizim üçün bir nömrəli problem orada separatizmi dəstəkləyən Rusiya Federasiyasıdır. Və dünənləri siz özünüz bilirsiniz, Rusiya vətəndaşlarını Qarabağdan belə deyək də çıxardılar. İndi Rusiya bunun izahını versin ki, bu 2020-ci ildən sonra bu Rusiya vətəndaşları Qarabağa niyə gəldilər? Bu Rusiyanın ucu bucağı görünməyən Uralına, Sibirinə, nə bilim, sağına, soluna niyə getmədi Rusiya vətəndaşı? Məhz müharibə ocağı olan Qarabağa gəldi. Əlbəttə ki, bu aydın məsələdir ki, onlar ora məqsədyönlü şəkildə gətiriblər. Məqsədyönlü şəkildə necə Nestor'da bu işi həyata keçiriblər, necə Abxaziyada, Asiyetiyada bu işi həyata keçiriblər. Eyni qaydada da Qarabağda həyata keçirmək istəyirlər. Günü günə satmaqla, günü günü günə ötürməklə bir də görəcək ki, axçının biri Valoya artıq olub 5 yaşlı, sonra olub 10 yaşlı. Amma onun sənədində olacaq ki, Rusiya vətəndaşı. Məsələni uzada-uzada 15 yaşlı Valoya, o biri Valoya, o debilə müraciət edəcək ki, mən Rusiya vətəndaşıyam, mənim vəziyyətim burada fani deyil, məni xilas elə. Ona görə, bilirsiniz, məsələ uzandıqca, indi bayaqları siz də xəbərlərdə dediniz, indi Yevlax moddan düşdü, Bərdə moda minib, Bərdədə görüşəcək. Nə verəcək bu görüş bizə? Azərbaycan qəbul eləyə bilərmi Zeyir bəy, üzr istəyirəm. Biz axı deyirik ki, Gəncə terrorunu törədən Arayik Karutunyan əli qana batan, Azərbaycanlının qanına batan, bizim millətin qanına batan bir Arayik Karutunyandan gedir söhbət. İndi tutaq ki, vardan yəni pis deyirik, it tuladan betər deyirik, amma bu itlə müqayisədə bu it daha məqbuldur deyib Arayik Karutunyanla bir masada Azərbaycan otura bilərmi ümumiyyətlə? Onu oturan adamı mən birinci üzr istəyirəm, ən ağır formada aşağılayacağam. Arayik Karutunyanla üzbəüz oturan adam Azərbaycan vətəndaşı ola bilməz. Mən buradan bəyan edirəm Musavat Efindən ki, o adam hələ doğulmayıb. Arayik Karutunyanla üzbəüz otursun və Azərbaycanın məsələlərini müzakirə eləsin. Kimliyindən asılı olmayaraq, Sevinç xan, buradan deyirəm mən. Hətta mənim həbsimin və ya da həyatımın bahasına başa gəlsə belə, ayına bilim bunu Amerika istəyir, Fransa istəyir, Rusiya istəyir, mümkünsüzdür. Arayik Karutunyan tez bir zamanda ya zərərsizləşdirilməlidir, ya da həbs olunmalıdır. Başqa variant yoxdur. Biz onun nazı ilə çox oynadıq. Bilirsiniz, biz, inanın ki, Sevinç xanım, mən bu bir həftə ki, biraz Bakıdan kənarda oldum. Kənardan adam bəzi məsələləri təhlil edir, çox gülünc görünür. Qalmışıq bir ovuc qotur separatçılarının əlində, bir də onlara havadarlıq eləyən Jirinovski kimi əynində şalvarını saxlaya bilməyən Rusiya rəhbərliyinin əlində. Hətta mən düzünü desəm orada o imkanım olmadı. Baxıram, görürəm ki, Lavrov göya plan cızı bizim üçün. Bir layihə görmüşsünüz də, yəqin ki, siz o layihəni gördünüz. Onu Lavrovun gözünə soxmaq lazımdır, Azərbaycan onu susmamalıdır. İndi deyə bilərlər ki, bu hələ rəsmi mövqe deyil. Yaxşı, bu Moskvada hazırlanan sənəd necə separatçılara ötürülür? Orada Lavrov xüsusi olaraq ermənilər başa düşmürəm. Vatikanlılardırlar, onlar xüsusi bir dövlət statusu almalıdırlar. Erməni mənim millətimdən artıq ola bilməz, Rus da həmçinin. Ona görə də Lavrov geçinir dədəsinin xarabasının dərdini çəksin. O mənim üçün plan cıza bilməz. Siz o planı gördünüz, orada nələr yazılıb. Yox bir Azərbaycan ərazisində ermənilər, ermənilər deməli biz onları bəsləməliyik, biz onlara qaz verməliyik, biz onlara şərait yaratmalıyıq, bunların xüsusi dili olmalıdır. Başa düşmürəm mən. Yox bir onlar üçün bir içəri şəhərdən, Xankəndindən bir metro xətti də çəkək, o rahat gəlsinlər, Bakıda gəlsinlər, sonra da qayıtsınlar. Ayıbdır belə şeylər. Bilirsiniz, ayıbdır. Mənim evimin, ev deyəndə, yəni Azərbaycanımın planı Bakıda cızılmalıdır və bütün qərarlar da Bakıda verilməlidir. Bilirsiniz, son vaxtlar açıq, bilirsiniz, əsəblər o dərəcəyə çatıb ki, Ruslar nə eləyirlər, bizimkilər reaksiya vermirlər. Anlaya bilmirəm, niyə? Niyə reaksiya vermirik? Dünənləri Füzuli Bakı marşrutu üzrə təyyarəyə problem yaradıblar. Məqsəd nədir? Məqsəd odur ki, əlbəttə ki, onu ermənilər eləməyiblər. Biz də başlamışıq səhərdən axşama kimi. Ay, nə bilim, Ermənistan bunu elədi. Nə bilim, Ermənistanda haradaydı o avadanlığa ki?
Haradaydı Ermənistan'da o avadanlık ki senin təyyarana radyo elektron maniye yaratsın? Aydın məsələdir ki, bunlar məqsədyönlü şəkildə edirlər və burada gizlədiləsi bir şey yoxdur Sevinç xanım, dəyərli izləyicilər. Məqsəd Azərbaycan insanının qətlə yetirilməsi, özü çox sayda Azərbaycan vətəndaşının qətlə yetirilməsidir məqsəd. Başqa bir şey yoxdur. Baxın, sərhəd buraxılış məntəqəsi normal şəkildə quzu balası kimi gəlib, sənədlərini təqdim edib gedirlər. Nə problem var? Yox, biz indi onları Bərdədəyik. Sabah Göygöldə, birisi gün Zaqatalada, obrusu gün Xaçmazda. Qəbul eləyək, gün bə gün, həftələr, ayları, aylar, illəri əvəz eləsin. Biz hələ müzakirə eləyirik. Başa düşün, nəyi müzakirə eləməliyik? Biz dəvət elədik, gəlmədilər ki, düzdür. Və sözümüzü də dedi, iki dəfə demişik. İndi başa düşmürəm, ümumə. Bəlkə doğrudan da kiminsə hansısa planları var. Mənim şəxsən o plan haqqında məlumatım yoxdur. Amma bu separatçılara da bir dəfəli bilirsiniz müzakirələr aparılır. İndi orada Bərdəyə kim gedəcək? Bərdəyə kim gedəcək? Bərdəyə gələn adam mütləq mənada bir Qarabağ məsələsində hansı bir cinayətdə rolu olan adamı göndərəcək də oraya Aykarütünə. Kimi göndərəcək? Ona görə mən hesab edirəm ki, bu Karim Matavasyanla bağlı, nə bilim, ay nə bilim, Samvel Babayanlarla bağlı məsələni yekunlaşdırmaq lazımdır. Baxın, görün Sevinç xanım, Azərbaycanı, mən o bayaq dedim, kənardan görün nə eybəcər görünür. Azərbaycan hətta BMT-də öz sözünü deyə bilmir ki, ay BMT, ay Guterres, ay Antonio, sən 28 il bu qotur Ermənistanı yerində 30 dura bilmədin, BMT Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsini icra eləməyən dövlət indi Azərbaycan ərazisi ilə bağlı məsələ qaldırır və siz burada müzakirə açırsınız. Bilirsiniz necədir? Adama kənardan bilirsiniz necə ağır gəlir ki, 28 il BMT Təhlükəsizlik Şurasının məlum qətnamələrini icra eləməyən dövlət çox asanlıqla BMT Təhlükəsizlik Şurasını Azərbaycanı müzakirəyə çıxardı. Və biz də orada deyirik ki, Yaşar Əliyev bunu dedi, Yaşar Əliyev onu dedi. Bir dənə o çatmırdı ki, qətnamə qəbul eləsinlər ki, onu da qəbul eləyiblər. Baxın, 2020-dən bu yana bir dənə bizim dəstəyimiz yoxdur ki, Azərbaycanın haqqı işini elə. Qardaş Türkiyə deyir, biz eşidir. İndi də birazdan Şəfqət Mirzəyevin təyyarəsi artıq Bakıya inəcək. Bu günləri Şəfqət Mirzəyev Bakıda, sonra da Füzuli'da bəyanat verəcək ki, biz Azərbaycanın haqqı işini dəstəkləyib. Bitti. Ura, bir həftədə konsept quracaq ki, bizim ərazi bütövlüyümüzü dəstəkləyirlər. Qardaşım, Ermənistan ona havadarlıq eləyənlər bu 2 il müddətində inanın ki, 28 ildə bizim başımıza gətirmədiklərini Beynəlxalq Ədalət Məhkəməsi, ATƏT, BMT, Təhlükəsizlik Şurası, dövlətlərin bəyanatı, daha nələr olmalıdır ki, Azərbaycan bütövlükdə bu beynəlxalq qurumlara deməlidir ki, körsüz siz, körsüz gəlin sizi Dünya Göz Xəstəxanasında müayənə eləyək, gözünüzə bir yaxşı, mən üzr istəyirəm, reklam üçün demirəm, mən tutaq ki, deyirəm, göz mərkəzində müalicə eləyək sizi, yaxşı bir eynək, o narıncı eynəyi çıxardın. Karsızsa sizə bir lor həkim tapa, qulaqlarınızı müalicə eləsin. Bu, ətrafda baş verənlər nədir, Sevinç xanım? Azərbaycan üzərində eksperiment aparır. Rusiya Azərbaycan üzərində eksperiment aparır. Qarabağı qopara biləcəyəm ya yox? Buyurun. Baxın, bizim haqqında danışdığımız bir gərginlik, bizə bir tamaşa göstərirlər. Az öncə də qeyd etdik ki, Araiklə Vardanyan dalaşır. Vardanyan iddia edir ki, sən artıq istifa verməlisən. Demək, Xankəndindəki vəziyyətin səbəbkarı sənsən. Daha öncə söz vermişdin 8 nəfərin iştirakı ilə niyə istifa vermirsən? Günah səndədir. Artıq açıq şəkildə Araik Arutunyanı ittiham edir. Bu biri tərəfdən isə məlum olur ki, demək, Xankəndə vəziyyət o qədər gərginləşib ki, ötən gün hərbi geyimli insanlar parlamentin binasına basdı. Hərbi geyimli bəzi şəxslər binaya hücum ediblər, əməlli başda mübarizə gedib, daha sonra bu şov gənclər binasında davam edib və yanvarda baş verən hadisələrin eynisi burada da yaşanıb. Anons verirlər ki, 24-də yenə Paşinyana qarşı etiraz olacaq və s. Rusiya böyük bir şov düzəldib sözün böyük mənasında. Bu nəyə xidmət edir bu şov, bu hərəkətlilik? Bizə diqqətimizi buradakı
insidentlərə, dırnaq arasındakı insidentlərə, dırnaq arasındakı qalmaqallara və dırnaq arasındakı toqquşmalara cəlb edib Rusiya hansı oyunu oynamağa çalışır? Yoxsa Rusiya sözün böyük mənasında əvəzləmə prosesi aparmaq istəyir? Paşinyan da, Arayı Karutunyan da ona artıq əl vermir, onun oyununda istədiyi kimi istifadə edə biləcəyi figurlar deyil deyə yeni figurlarla mı yola davam etmək istəyir? Bütün halda Rusiyanın oyunu nəyə hesablanıb sualı aktualdır Üzeyir bəy? Rusiyanın oyunu ona hesablanıb ki, Xankəndində öz adamını otuzdursun, bir müddət sonra orada prosesləri idarə edəsin, sonra da artıq Ermənistana keçəcək. Yəni, burada o plan, yəni gün kimi aydındır, Sevinç Hanım. Ola bilsin, yenə dedirəm, bizim izləyicilər arasında bəlkə başqa, bəlkə 100 var, yəni başqa cürə düşünən və yaxud da ki, başqa cürə bu məsələlərə yanaşan yoldaşlar var. Mən hər kəsin fikrinə hörmətlə yanaşıram, amma Rusiya bu günlə Ruben Vardanyanı oradan geri çəkməməklə, yəni hətta Azərbaycanın özünü güvən müttəfiq sayan Rusiyası, Karen Matvesyan indi Rusiyanın görməli olduğu işi görür ki, siz kimsiz oradakı təhqir edirsiniz bizim separatçını da, Arayı Karutunyanı təhqir edirsiniz. Məsələ burasındadır ki, biz həddən artıq, bilirsiniz, prosesləri öz axarına buraxmışıq. Bəzən də deyirlər ki, tələsmək lazımdır. O bəzi ağıllılar deyirlər ki, narahat olmayın, hər şey plan üzrə gedir. O Moskvada o debil bir cümlə var. Deyir, "Всё идёт по плану", başa düşürsün. Специальная военная СВО, bunların специальная военная операциясы da "Всё идёт по плану". Mən də soruşmaq istəyirəm. Düz deyirsiniz. 2 ilə Ermənistanın nə raketi var idi, nə puası var idi, nə muası var idi. İndi puası da var, muası da var. O bursutu da var, bu bursutu da var. Buyurun, sizi eşidirəm. Yəni o fikri səsləndirən insanlara səslənərək deyirəm. Nə deyirsiniz? Bir iki ildə gözləyək, Çindən bir başqa raket alsın, nə bilim, Azərbaycanla münasibətləri gərginləşən bir hansısa bir ölkə də ayağa dursun, elə həmin o Fransası və digəri bir daha ağır silahlar versin, ondan sonra bizlə başlasınlar güc dili ilə danışmağa. Arayı Karutunyanla Ruben Vardanyan bir-birini qırmırlar, lap üzr istəyirəm, yandırsınlar, dağıtsınlar. Bunun mənim ərazi bütövlüyünün bərpasına nə aidiyyatı var? Mən öz ərazi bütövlüyünlə bağlı işimi görməliyim. Mən öz işimi sona çatdırmalıyım. 2020-ci ildə noyabr ayında dayandırılan haqq iş, Rusiya tərəfindən dayandırılan haqq iş başa çatdırılmalıdır. Azərbaycan insanı da bugünləri o verilən elan yox idi. İşğaldan azad olunmuş ərazilərə avtobus biletlərinə satış başlayır sentyabr ayı üçün. Biabırçılıq deyil. İşğaldan azad olunmuş ərazilərə biz öz vətəndaşlarımızı pul gücünə aparırıq avtobusla. Bax, bura sənin dədənin yeridir, burada sənin anın doğulub, burada sənin bibin doğulub. Hə, yığışdığınız avtobusa qayıtdıq. Qutarmaq lazım. Bu, bilirsiniz, nə gülünc görünür. İş mənim üçün, yəni bir Azərbaycan zabiti üçün, bir Azərbaycanlı kimi bu təhqirdir. Bu yol verilməzdir, Sevinç xanım. Mən buradan durub yalandan deyim, əladır. Mənim anadan olduğum, tutaq ki, Qubadlıya, mənim anadan olduğum Cəbrailə, mən avtobusa bilet alıram, 3-4 saatlik gedib oranı baxıb gəlirəm. Bunu kim bizə problemi yaradıb? Rusiya, Ermənistan yox, Rusiya. Bizim hörmətli Hikmət Hacıyev deyir ki, Qarabağda 1 milyona yaxın mina bastırılır. Mən başa düşürəm, o minalar hələ 2020-dən sonra, 2021-ci il istehsal olan minalar, həmin o yaramaz ermənilərin istehsal elədiyi minalar bu günləri Ukrayna ərazisində peyda olur. Bilirsiniz də, Sevinç xanım. Təsəvvür edin ki, Ermənistan istehsalı olan piyadalar əleyhinə minalar, aha, dünənə kimi Paşinyan nə deyirdi? Deyirdi ki, biz Rusiyanın Ukraynaya qarşı apardığı müharibədə, yəni Rusiyanı dəstəkləmirik. Amma fikir verin, dəstəkləmir bu erməni biz balası. Amma Rusiyaya minalar verir, İravanda istehsal olan minalar verir, çiplər verir, nə bilim nələr verir, nələr verir. Ona görə bilirsiniz, Azərbaycan öz ərazi bütövlüyü ilə bağlı. Bizim başımızı bilirsiniz, siz bayanlar çox gözəl bir söz dediniz. Bilirsiniz, nələrə qatıblar başımızı? Ay, nə bilim, Arayıqı asacaqlar, Vardanyan qaçacaq, Vardanyanı qovdu, Vardanyanı, nə bilim, bastırdı. Vardanyan da yerindədir, Arayıq da yerindədir. Bu dəyirman məsələsi, çax-çux məsələsi, silah-sursat da daşınır. Lentsov da dönənləri ermənilərə deyir ki, bala, gedin, gedməyin, gələn dəfə biz sizi daha bura keçirməyəcəyik.
Bu dəfə gəlməli olsanız Bakıdan gələcəksiniz. Bilirsiniz də, bu danışıq. General ayılıb dünənləri. Mikrofonu uzadıblar ona. Deyiblər ki, Alkaş bir iki kəlmə ürək sözləri denən. O da deyib ki, ara gedirsiniz. Çiriz Baku qayıtmalı olacaqsınız. Bu, baxın, Rus generalının səviyyəsinə baxın. Orada separatçılarla belə deyək, iş aparmalı olan Rus. Başa düşürəm, kim deyir Lentsov? Lentsova Putin deyir ki, özür istəyirəm, nə ilə onu eləyir, Lavrovu da həmçin. Ona görə bugünlər Qarabağda başımızı qatıblar, Sevinç xanım. Əməlli başdı, 2020-dən bu yana başımızı elə qatıblar. Azərbaycanı iki gündən bir müzakirə mövzusu eləyiblər beynəlxalq arenada. Amerikası bəyanat verir, Fransası bəyanat verir. O Rusların sözü ilə deyək, o bəzi məmurlar var. Eta namnada o Rusların bir sözü var. Bu bizə lazım idi. Amma Üzeyir Bey, çox maraqlı bir ifadə səsləndiriz az öncəki bəzi Rusiya sevdaları sizin bir həftə time out götürüb istirahət etdiyiniz ki, buna tam haqqınız var. Çünki il boyu bütün cəmiyyəti, bütün mətbuatı, bütün internet kanallarını həm də siz məlumatlandırırsınız. O baxımdan daha çox istirahətə haqqınız olduğu halda biz sizdən cəmi bir həftə istirahət demək icazəsi vermiş olduq dırnaq arasında. Yenə sizi cəlb edik bu proseslərə. Amma siz demək istirahətdə olduğunuz, məzuniyyətdə olduğunuz zaman bu Rusiyanın sevərləri, Rusiya sevdalıları olan bəzi ekspertlər iddia edirdilər ki, BMT Təhlükəsizlik Şurasında Rusiyanın atmış olduğu addım Azərbaycanın xeyrinə də görürsünüzmü Rusiyanı, gördünüzmü Rusiyanı bu qədər pisləməyə ehtiyac yoxdur, ab havasını yaratmağa çalışırlar və son olaraq da Rusiyada yaşayan, üzr istəyirəm bu Qarabağdakı Rusiya pasportu ilə yaşayan insanları ermənilərin də köçürülməsini buna bir əlavə demək çalar olaraq qeyd edirlər ki, bax görürsünüzmü oradakı Rusiya vətəndaşlarını da çıxardırlar. Bunu bir neçə variantla izah eləyənlər var ki, bir Rusiya reallığı qəbul eləyib, Azərbaycanın bu məsələdə necə israrlı olduğunu bilir, o baxımdan da öz vətəndaşlarını ən azı oradan çıxarmaqla Azərbaycan qarşısında götürmüş olduğu öhdəliyi yerinə yetirir. İkinci variant isə Rusiya ərazidə böyük toqquşmaların olacağını bilir artıq ki, bir çox ekspertlər də avqustun sonu, sentyabrın əvvəllərində belə bir toqquşmanın və yaxud antiterror əməliyyatının olacağını demək proqnozlaşdırdılar. O baxımdan öz vətəndaşlarının dırnaq arasında qayğısına qalır. Sizin üçün, sizin fikrinizcə hansı versiya daha güclüdür? Rusiyanın bir-birinin ardınca güya görüntüdə Azərbaycanın xeyrinə olduğu görüntüsü yaradılan bu addımları nəyə xidmət edir? BMT Təhlükəsizlik Şurasındakı addımı, demək, Qarabağda yaşayan Rusiya pasportu olan erməni vətəndaşlarını oradan çıxarması. Gerçəkdən də Azərbaycana jestmi bu? Sevinç xanım, biz elə sizlə təsadüfən Kamran bəy, siz, mən demirik bu taxtabaşlar. Taxtabaşlara sual edirəm. 28 il idi Rusiya Azərbaycanın ərazi bütövlüyü ilə bağlı bir kağız parçasına səs vermişdi. O sənədi bir dəfə icra elədi və yaxud da ki, üzərinə götürdüyü o missiyanı bir dəfə dilə gətirdi. Dedi ki, Ermənistan işğalçıdır, Azərbaycan işğala məruz qalandı. İndi o taxtabaşlar artıq dönüblər, olublar, bilmirəm, peyinbaş olublar, nə olublar. Rusiya Azərbaycanı hədəfə çıxarır. Bilirsiniz necədir? Bunlar doğrudan deyəsən bunların qanında qarışıqlıq var. Valla Sevinç xanım, mən bunu çəkinmədən deyirəm. O erməni komsomolu deyirdilər, eseri vardır. Əvvəl problemi yaradırlar, sonra da başlayırlar o problemi həll eləməyə. Deyirlər, necə də biz yaxşı oğlanları. Azərbaycanı BMT tribunasına, az qalmışdı BMT deyim, BMT tribunasına çıxaran kimdir? Rusiyadır da. Rusiya oradan yaramazları çıxartsa heç bir problem qalmaz. Ay, Rusiya imkan vermədi Azərbaycana qarşı bir sənəd qəbul olunsun. Ara gedin bir Rusun belə möhkəm o Brejnevlə Erik Honecker'ın öpüşməyi var, məşhur bir şəkil var, görmüşsünüz də. Gedin o Brejnev Honecker, Erik Honecker var, Almanyanın rəhbəri var idi. O cür görüşmə ilə rusları öpün, bağrınıza basın, nə yaxşı siz varsınız, siz olmasaydınız, heç bizə yaradan heç hava da verməzdi, oksigenimiz də çatmazdı. Bədbəxtdirlər, bədbəxt. İndi qışqırırlar, bizi aparırlar öldürməyə, aparacaqlardır. Sən Rusiya vətəndaşısan, səni əlbəttə ki, aparacaqlar. İndi qışqırırlar ki, biz bura çörək qazanmağa gəlmişdik, indi bizi də qatırlar hamısı kimi. Amon oradan axtarır, burada axtarır, uşaqlar artıq evlərində də normal yaşaya bilmir. Yer gəlmişsən, bu tətil dövründə buradan Cənub bölgəsini salamlayıram. Orada çox maraqlı bir mənzərənin şahidi oldum. Deməli,
Yerlerini de diyeceğim. Deməli, Astara'da olarken bir Donbass'tan gelen bir aileyle görüştük. Aslen Astara'dan bir de aile özürlerine danıştık. Onlar da sözsüz ki öz hazırda yaşadıkları devleti deməli, müdafiye edirlər. Yani Ukrayna'nı müdafiye edirlər. Ukrayna'nın tarafındadır. Bir Penser kendi var orada. O Penser'de de bir Rusya'dan gelmiş bir hem yerlimizle yer gelmişen teşekkür etmek istiyorum orada olan her birine. Yani çok objektif olarak diyor ki biz Rusya'da yaşamamıza bakmayarak biz hakkın taraftarıyız. Ben sevindim ki Azerbaycanlılar yani Rusya'da yaşamalarına bakmayarak ne olsun Rusya'da yaşıyorlar ama onlar derler ki bu bize lazım değildi. Çünkü fakti olarak iktisadiyatta artık o çetinlikler hissolunacak derecede sade insanlar da onu hissediyorlar Sevinç Hanım. Başa düşmeye lazımdı ki insanlar bunu öz gündeli hayatlarında da hissediyorlar. O ki kaldı onlar diyorlar ki yok Rusya bize arka dayak olur. Ben Rusya'nı belki de hamıdan çok isteyip belə deyim de bağrıma basardım. Eğer Rusya doğrudan da Azerbaycan'a münasibette samimiliği nümayiş ettirirdi. Bizim bu baş verenler son hadiseler yani birbaşa Rusya tarafından planlaştırılan ve hayata geçirilen hadiselerdi. Kimisi olabilsin öz biznesine göre, kimisi dostuna göre, yoldaşına göre, ailesine göre, ne bileyim komşusuna göre neyse dile getirmeyebilir ama ben ne var onu diyorum. Yaxşıdır diyorum, yaxşıdır, pis, pisdir. Bunları bizim için Ermeni figür değil, Ermeni özür istiyorum, güç değil. Ne separatçılar, orada ben onsuz da bilirim ki Azerbaycan'ın üç renkli bayrağı dalgalanmalıdır ve dalgalanacak. Sadece hansı itkilerin, hansı gücün hesabına olacak. Bak onu ben heyecan hissiyle dilime getiririm ki bu itkilersiz ötüşme olardı mı? Elbette ki ötüşme olar eğer biz vaktinde lazım olan adımı atar. Ay Berde'de görüşeceğiler. Başa düşünün separatçıyla ne lazımdı değilim de başa düşünün. Kapı arkasında onlara ne diyecekler? Lavrov kimi diyecek ki Ermeni gelip oturmalıdır prezident administrasiyasını üzüstüremeye bu ifademe göre. Samir Nuriyev'in mavinlerinden biri Ermeni olmalıdır. O, teklifler biri de o da axı. İcra, ne bileyim, Mümkün belediye. olmamalı, Yani evet. bunlar asoba adamlardı. Drevni Armanski narottu. Başa düşürdü. Bu Drevni Armanski narot gelip oturmalıdır bizim başımızın üstünde bize rehberliği elemelidir. Ona göre ben demek istiyorum ki biz bu meseleni uzattıkça bunun ağrısını çekeceğiz. Ama Eyfariya'da da özde bakıram görürüm ki ekser de o adamlardı ki muharebeden çok uzak adamlardı. Bunlar çok rahat şekilde danışırlar ki telesmeye lazım değil. Her şeyi zamanında vaktinde elemeye lazımdı. Ben de diyorum böyle zamanında vaktinde elemeye lazımdı. Ama 2020. yılda bizim şansımız vardı ki bu meseleyi bitirelim. Tutak ki Rusya bu meseleye böyle değildi. Öz maraqları çerçevesinde müdahale eyledi. Adamın aburu həyası olar. O məscidin qapısı açıq olanda itin həyasına ne geldi? Yaxşı Azərbaycan bir il sənə şans tanıdı. Artık 3 ilə yaxınlaşırıq Sevinç Hanım. Bu günlər avqustun son günlərini sizlə belə deyək də qeyd eləyirik. Artık 22 avqust tarixidir. Siz təsəvvür edin ki bu artık sentyabr gəlir. Üçüncü ildir ki bunlar barmağa barmağa üstüne vurmayıblar. Rusya vatandaşlarını Qarabağ'a doldurublar. Orada üzr istəyirəm sizden ve değerli izleyicilerden birgə nikah təşkil ediblər. Ne bileyim evlatlar dünyaya getiriblər. Sabah o verilişine ben de dediğim kimi hemen o balaca o çəpişlər böyüyəcəklər, o çoşkalar böyüyüb olacaqlar donuz ve sabah qışqırmağa başlayacaklar ki bizi burada xilas edin, biz burada Rusya vətəndaşıyıq. Ona görə bilirsiniz, proseslər uzandıqca yoruculuq xarakter alır, bəzən də bizim ziyanımıza işləyir. Sərhəd buraxılış məntəqəsi Azərbaycanın qanunu haqqıydı. Biz onu BMT'de de sübut elədik, ona nə Amerikası, nə BMT'si müdaxilə edə bilmədi. Düz deyə bəyanat verirlər. Ama o savadsızlıqdan dolayısı bəyanatdır. Ne olsun onu Amerika verir veya da Fransası verir. Senin Azerbaycan'da səfirin var. Eğer narahatsansa şuralar xidməti avtomobili de var. Otursun, geçsin, Laçında baksın, görsün. O sərhəd buraxılış məntəqəsi haradadır. Hərçənd ki
Ataşeler de gidipler. İndi bildiğim kadar sabah bir iki gün yine de harici ülkelerin Azerbaycan'da akredite olunmuş resmileri sabah bir iki gün yine de Karabağ'ın işgaldan azad olunmuş arazilerine gidecekler. Sefirler davet olunup, ataşeler davet olunup. O gidip görsünler. Bu işi görmeye lazım. Bizim diplomatlar yatı bula. Açık demek istedim senin için. Vallahi yatı bula. İkisi üçü çalışır, yerde kalanları elə bil ki birisi üstlerine o yayda var. Çok isti olanda üstüne bir balada su, serin su sepersen bir balada özüne gelir. Elə bil ki yay yuxusuna gelirler. Diplomatlar indi birisi külli alemi ayağa kaldırmalıdırlar ki ne bileyim Yaşar Aliyev BMT baş katibiyle görüşmelidir, mavillerine görüşmelidir. Demelidir ki Laçın Azerbaycan arazisidir. Ay Rusya bizi destekledi, imkan vermedi, sənəd kabul olunsun. Taxtabaşların dediği, onların dediği birisi necədir? O yanınızda divar var. Bir dəfə divara belə bir dəfə yumruqla vurursunuz. Ondan onların sözü arasından heç bir fərq yok. Ona göre biz öz işimizi görməliyik. Məqsəd Qarabağı tez bir zamanda bu beladan xilas etməkdir. Məsələ uzandıqca bu heç de bizim xeyrimizə olmayacak. Günlərin bir günü ve orada eğer Qarabağla bağlı hansısa bir hoşa gelmeyen beyanatlar işitsək, onda Rusya hiç neyin ki bizim yanımızda kaçıp gizlenecek. Rusya arxalanan deyir, o konuşuya arxayın olan şamsız qalardı. Böyle bir ifade var. Ona göre Rusya heç vaxt Qarabağ meselesinde Azerbaycan'ın yanında olmuyor. Ve bundan sonra da olmak fikrinde değil. Kimliğinden asılı olmayarak. Debil Medvedev kimi de deyir, Qərb Ukraynada dəhşətlidir, məğlubiyyətədir uğrayır. Təsəvvür edin, bu Rusiyanın nə vaxtsa, belə deyir, təsadüfdən ya vəlvələdən, zəlzələdən prezidenti olub. Araqdan necə içirsə, deyir, Qərb deyir, Ukraynada darmadağın olacaq. Deyir, ya biz olacağıq, ya da ki heç kim olmayacaq. Bilirsiniz, fikir verin, ha, beyni o kadar o şəvinist, o kadar o belə deyir, imperiya o ne bileyim havasıyla dolub ki bu başka şey ağlına yakın bıraka bilmir. Çünkü beyin artık onda düşünmeyi kabiliyetini itirir. Ve ona göre de biz Qarabağla bağlı düşünmeliyiz ki Rusya Qarabağ meselesinin həllini istemir. Ve bugüne kadar da istemeyip Sevinç Hanım. Ona göre benim yanaşmam odur. Ben xalqıma, size, değerli insanlarınıza yalan deyə bilmərəm. Vəziyyət gərgindir. Vəziyyəti günü-gündən gərginləşdirmək istəyirlər. Sənədin imzalanması, o bayaqları adını çəkmədiyim o taxtabaş bir adam deyir ki, ilin axırında Rusiyanın aktiv iştirakıyla sülh müqaviləsi imzalanacaq. Çünki Rusiya buna çalışır. Mən bunu dinlədim, sonra da o efir rejissoruna yazdım ki, qardaşım, təsadüfən bunu hardan tutmuşsunuz? Bunu hardan tutup getirmişsiniz ki bu fikirleri seslendirir. Rusya bu meseleni həll eləmək istəsə, değerli Sevinç Hanım, hörmətli müsavat izləyiciləri, 3-cə günü həll eləyər. Bir günə separatçılara deyəcək ki, o çamadanlarınızı yığırsınız, 2-ci gün hazırlaşırsınız, 3-cü gün mən sizi buradan rədd edib çıxarıram. Rusya bunu eləmir axı və eləmək fikrində de yoxdur. Buyurun Sevinç Bu Hanım, biraz uzun deyimlerde danışdım, özür istəyirəm. Yox, çox gözəl izahat veririz. Mənzərini bizim üçün aydınlaşdırırız. Amma bu dəqiqələrdə Arayik Harutyunyan cəbhəsindən yeni bir xəbər var. Dəyərli izləyicilər, dəyərli Üzeyir bəy, Arayik Harutyunyan qondarma şurasını toplayıb və Ağdam yolu müzakirə edilib. Azərbaycanın Rus sülh məramlarının müvəqqəti məsuliyyət zonasında olan Xankəndi şəhərindəki separatçı başı Arayik Harutyunyan bugün yerli vaxtla saat 11:00-da Təhlükəsizlik Şurasının genişləndirilmiş iclasını çağırıb. Bu barədə erməni mediası öz mənbələrinə istinadla məlumat yayıb. Bildirilib ki, əsas müzakirə mövzusu Ağdam-Xankəndi yolunun açılmasıdır. İddiaya görə iclasa parlament fraksiyaları, keçmiş prezidentlər Söhbət Bako Sakyan və Arkadi Qukasyandan gedir. Onlar eləcə də milis qüvvələrinin rəhbəri Karen Motivasyan dəvət edilib. Parlament qüvvələri və keçmiş separatçı başlar görüşdən bir mənalı şəkildə imtina ediblər. Bu, həmin o qarşıdurmanın həm də sübutu kimi qeyd olunub. Qeyd eləyək ki, Karen Motivasyan öz milis dəstəsiylə parlamenti nəzarətə götürüb. Azərbaycan Baş Prokurorluğu isə artıq onun barəsində cinayət işi açıb. Üzeyir bəy, maraqlı proseslər baş verir gerçəkdən də. Erməni mediası deyir ki, nə olacaqsa yaxın
sutkalarda, bəlkə də yaxın saatlarda olacaq. Ya öz aralarında böyük bir silahlı çatışmaya girəcəklər, arayı bir formada siyasi və həyat səhnəsindən siləcəklər, gedişat onu göstərir və yaxud arayı o qədər güc tapacaq ki, dirənəcək və bu həm də dolayısıyla Rusiyaya dirənmiş olacaq. Mən demirəm, arayıqın taliyi bizi narahat edir. Bütün belə deyək, qatillər, terrorçular bizim üçün demək, arzu olunmaz şəxslərdir. Amma orada baş verən proseslərin xəritəsini cızanda, uzaqdan baxanda nə görünür? Arayıqın bugün toplantı keçirməsi, Ağdam yolunu müzakirə etməsi hansı qərarla nəticələnə bilər və arayıqı bu varianta belə deyək, razılaşmağa mı deyək, bu varianta Ağdam yolu ilə bağlı vizi Azərbaycan tərəfinin vermiş olduğu təklifə razılaşmağa imkan verəcəklərmi? Heç bir halda verməyəcəklər. Sevinç xanım, mən sizinlə paralel danışa-danışa xahiş edirəm 11:38 xəbərini bir dənə baxın siz, Musavat.com-un 11:38 xəbərini, onu da münasibət bildirəcəm. Yəni Arayıqla bağlı Arayıq nə deyir desin, ona Ağdamdan yük gətirilməsinə heç kim imkan verməyəcək. Arayıq orada qərar sahibi deyil. Qərar sahibi İrəvandan göndərilən Spike texnikası, yəni o tır şousudur. Qərar sahibi 25 avtobusun Xankəndindən bizim sərhəd buraxılış məntəqəsi istiqamətində. Baxın görün, hansı eksperimentləri həyata keçirirlər ki, hansı görək baş tutacaq Sevinç xanım. Yəni, indi də müşavirə keçirir Ağdam yolunu, indi bir çox maraqlı bir sual ortaya çıxır. Deməli, deyirəm yenə də o dünənki taxtabaş yadıma düşür ki, deyir ki, rusların 21 postu var, 21 dövrə, onlar artıq onun sayını 25-i də keçib. 25-i qeyri-qanunlu postların sayını da artırdılar, heç Azərbaycanın bundan bağlı məlumat da vermədilər. Yaxşı, indi bundan sonra ruslar belə başa düşdüm ki, gələcəklər bu yükləri Ağdam yolu ilə də olsa, bu rusdaq, o rus olmaz, o İvan olmaz, o rus oradan daşıyacaq yüklərin arasında silah aparılması mümkündür ya yox, onu kim yoxlayacaq Sevinç xanım? Bizim o belə deyirdi, biz bir məsələni deyirik ki, hə, gəlin bizim Ağdam ərazimizdən istifadə edin, elədir Sevinç xanım, gətirəcəklər, boşaldacaqlar 10 kisələrinin içərisində, bir də görürsən 5 dənə avtomat, 3 dənə mina və yaxud da ki 4 dənə nə bilim nə qurğusu. Mən 11:38 xəbəri elə belə demədim, indi onunla bağlı öz fikrimi bildirəcəm Sevinç xanım. Məsələ burasındadır ki, yaxşı, Ağdam yolu ilə onları kim müşahidə edəcək? Azərbaycan polisi müşahidə edəcək ya Rusiya sülhməramlıları? Rusiya, düzdür? Bizim Rusiyaya inamımız var. Rusiya indiyə qədər ora mina daşıyan kim idi? Hər halda Cibuti və yaxud da Eriteriya deyildi də, ora Rusiya daşıyıb da o silahı, düzdür? Ağdam ərazisində də, indi oyuna baxın. Biz indi Ağdam, fikir verin, erməni-rus oyununa baxın. Ağdam ərazisini müzakirə edirik. Ruslarla da bir, belə deyək də, bir ortaq məxrəzə gələk. Rusa nə lazımdır? Rusa lazımdır, pobolşi denik də, pul olsun, mən erməninin yükünü daşıyım. Beş kisə, nə bilim, un aparacaqsa, bir meşok da orada silah aparacaq. Başa düşürsün. Yəni, bizim o yükləri yoxlamaq imkanımız olmayacaq. Siz 50 dənə şey deyəcəm mən sizə. Bax, bugünləri, indi o xəbərə keçmək istəyirəm. Azərbaycan Müdafiə Naziri bir neçə dəqiqə bundan qabaq. İmkan varsa elə sizə misalım, siz oxuyun, mən də onu şərh edəyərim. Bəli, son dəqiqə xəbəri var, dəyərli izləyicilər. Üzeyir bəyə təşəkkür edirəm, məni yönləndirdi. Müdafiə Nazirliyi daha bir məlumat yayıb, belə ki, Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanun erməni silahlı dəstləri Azərbaycan ordusunun bölmələrinə qarşı terror təxribat fəaliyyətlərini həyata keçirmək məqsədi ilə Qarabağ iqtisadi rayonunda təminat yolları və döyüş mövqelərimizə yaxın ərazilər texniki müşahidə və dinləmə vasitələri quraşdırıb. Bu barədə Müdafiə Nazirliyi qeyd edir ki, hərbi qulluqçularımızın təhlükəsizliyinin təmin edilməsi məqsədi ilə avqustun 21-də görülən tədbirlər nəticəsində qeyri-qanuni erməni silahlı dəstlərinə məxsus 30-a qədər, fikir verin, say 30-a qədər texniki müşahidə və dinləmə vasitəsi sıradan çıxarılıb. Bölmələrimiz tərəfindən bu istiqamətdə fəaliyyətlər davam etdirilir deyə məlumatda qeyd edilib. Üzeyir bəy, kifayət qədər ciddi bir xüsusatdır bu, yəni Müdafiə Nazirliyimiz deyir ki, avqustun 21-də görülən tədbirlər nəticəsində 30-a qədər texniki müşahidə və dinləmə vasitəsi sıradan çıxarılıb. Bunlar bunu nə zaman yerləşdiriblər, nə zaman baş verib bu və bu sizin də dediyiniz kimi Rusiya sülhməramları həmin vaxt harada idi, nəyə baxırdı və yaxud onlar da mı bu prosesin iştirakçısı idi deyə sual artıq yaranmaqdadır.
Fikir verin Sevinç Hanım. Bakın ben o haberi ele bile sizden kayış elemedim. Bakın dövüş mövgelerimize yakın arazide texniki müşahide ve dinleme vasiteleri quraşdırılıb. Bunları quraşdırmaq için en kadar vaxt lazımdır. Elə deyil Sevinç Hanım, değerli izleyiciler. 30'a yakın texniki müşahide ve dinleme vasitası sıradan çıxarılıb. Bu 30'a yakın İndi dünən avqustun 21-də görülən tədbirlər nəticəsində nə vaxt quraşdırdılar bunu? Bir günə mi, bir saat mı? Ya onlar quraşdırdılar, bizimkilər. Bilirsiniz, bəzən, mən dünən o xəbərə baxdım, Azərbaycan Müdafiə Nazirliyinin bəzi xəbərlərində də çox böyük boşluqlar var. Dostlarımız olsa da, mən demək istəyirəm ki, boşluqlar var. İndi soruşuram, bölmələrimiz tərəfində bu istiqamətdə fəaliyyətlər davam etdirilir, məlumatda qeyd edilir. Yaxşı, sən ona necə imkan verdin ki, onlar orada onu quraşdırırlar. Sən də yəni erməni komsomol olursan, imkan verirsən əvvəl həmin o mövqələrimizə yaxın ərazilərdə texniki müşahidə və dinləmə vasitələri. Fikir verin, texniki müşahidə və dinləmə vasitələri. Quraşdırılıb, ha. Quraşdırılmağa cəhd yox, Sevinç xanım. Quraşdırılıb. Bax belə. Quraşdırılıb. Ona görə bilirsiniz necədir? Hələ çox şeylər eşidəcəyik, çox məlumatlar eşidəcəyik. Özü fikir verin, Rusiya sülhməramlı kontingentinin müvəqqəti yerləşdiyi Azərbaycan ərazisindəki qeyri-qanlı erməni silahlı dəstələri. Fikir verin ha. Baxın görün, 2-3 qotur erməni mənim orduma qarşı orada müşahidə qurğuları quraşdırır, dinləyir. Mənim əskərlərim nə yiyirlər, nə içirlər, nə danışırlar. Mən də sonradan bir günə belə deyir də, belə başımı sirkəlib gedirəm, onu dağıdıram, deyirəm ki, fəaliyyətimizi davam etdiririk. Fəaliyyət qarşıdadır, sentyabr ayında konsert olacaq. Gərginləşdirəcəklər vəziyyəti, artıq avqust başa çatır. Bunların planı odur ki, sentyabrda həmin o 44 günlük savaşın növbəti il dönümü ərəfəsi və yaxud da ki, belə həmin dönəmdə böyük bir təxribatı həyata keçirsinlər. Mən indidən öz vicdanı borcumu yerinə yetirərək deyirəm. Burada heç bir panika yoxdur. Kim deyir panika, geçsin bu xəbərləri oxusun, cümlələri bir-bir izah eləsin həm özünə, həm rəislərinə, həm bizim şanlı və belə deyilə, ünlü generallara ki, bu nə vaxt gətirib quraşdırdılar? Ruslar quraşdırıblar da onu. Erməni quraşdırmıyıb onu. Onu Ruslar quraşdırıblar. İndi biz deyirik ki, təyyarəmizə maniyyətör. Haradadır separatçıda bu müşahidə və dinləmə vasitələri? Haradan hər yer bağlıdır. Azərbaycan imkan vermir. Kim gətirir o müşahidə və belə deyir, dinləmə vasitələrini? Haa, helikopterlə gəlir. Xocalıdan gətirirlər. Və tez aparırlar orada o BTR-lərlə düşür onların qabağını. Hər şey... nəzarətdə saxlamaq mümkün deyil. Bunu bir dəfəli yadda saxlamaq lazımdır. Ona görə Azərbaycan Müdafiə Nazirliyi, Azərbaycan dövləti təcili, təsirli tədbirlər görməlidir tələb şəklində. Ay separatçı indi yığıb orada özü kimi cinayətkarlar arayır. Bəlkə bir Ağdamla yükü daşıyaq. Aha, Ağdama bir silahı, sursatı necə çatdıracaq? Oradan bizə necə gətirəcəklər? Biz də burada sizinlə onu müzakirə edirik. Biz bugün müzakirə elədiyimiz məsələ olmalıdır ki, vaxt artıq bitir, Azərbaycanın separatçılara verdiyi vaxt artıq bitir, Rusiya sülhməramlılarına verdiyi vaxt bitir. Biz öz evimizdə Ruslarla elə davranırıq, elə bil ki, onlar bizim evimizin yerləridir. Bu məsələlərə görə, Sevinç xanım, bu dinləmə və müşahidə avadanlıqlarına görə Rusiya hesabat verməlidir ki, axı sən orada varsan, mən yoxam orada. Sən mənə bir izahat ver görüm, ay Alkaş. Bu necə oldu ki, bu 30-a dək texniki müşahidə, özü də bilirsiniz də, o hələ bir-birinin yanında qoymurlar ki, bu şahidlik evi deyir ki, deyəsən 5 dənə kamera orada quraşdırılır. Bu bütün bizim mövqələrimizin qarşısındadır. Kilometrlərlə məsafədir, kilometrlərlə məsafədir. Və onun yəqin kabeli var və yaxud da ki, indi optikdir, bilmirəm də hansı nə zirdir, nə zibildir. Amma bunları quraşdırırlar. Bununla bağlı bizimkilər bir kəlmə də Rus İvanından soruşmur ki, ya İvan, buna necə başa düşək? Elə Ermənistanı başa düşdü, daş düşsün bu erməninin də başına, onun o separatçısının da başına. O heç kimdir. Azərbaycan ordusunun qarşısında heç kimdir. Bizim üçün
Problem baba gözümüzün qabağında. İndi baxın görün bir gün ərzində 30-a dək texniki müşahidə və dinləmə vasitəsi sıradan çıxarılıb. 30-un da tapıblar bəlkə belə 30-larla, onlarla belə 30-lar var. Yüzlərlə belə müşahidə hələ və dinləmə vasitəsi var. Harada deyə o, Xankəndində istehsal edirlər. Aydın məsələdir, Rusiyadan gətiriblər və yaxud da ki, hansısa bir ölkədən alıblar Hindistanından, İrandan, nə bilim, indi üzərimə günah götürmək istəmirəm. Hansısa bir ölkədən alıb gətiriblər də. Ən azından orada onlara bu şəraiti yaradan adamlar söz veriblər ki, narahat olmayın, biz ardın gətirəcəyik. Bu da o peyinbaşlar var, deyir, Rusiya olmasa, Rusiya olmasa. Çünki o çaqqal, o Azərbaycanlıdır, o çaqqal, zərə qədər bir vicdanı olsa, onun o, bilmirəm, bakısı oğludur, qonşusunun oğludur, əgər o doğrudan da Azərbaycanlıdırsa, onun vicdanı bir balaca tərpənməlidir ki, orada o müşahidə və dinləmə vasitəsi ona görə qoyulub ki, Azərbaycan övladlarını məhv eləsinlər, Azərbaycan insanını məhv eləsin, bugün Füzuliyə keçən insanları peşman eləsinlər. Bir ay bundan qabaq Laçına köçən, may ayında Laçına köçən insanlarımızı peşman eləsinlər. Yox, siz bizə dəyməyin, biz burada yaşayırıq. Biz də burada problemlərlə uğraşırıq və elə bir keyfimizdən bütün bu məsələləri gündəmə gətiririk. Buyurun, Sevinç xanım. İndi bir başqa məqam da var. Biz dünəndən etibarən bu mövzu ilə bağlı danışırıq, hər kəsə narahat eləyir. Müəyyən videolar yayılır, Rusiyada yaşayan azərbaycanlılar o videonu yayır və tirajlayırlar ki, hal-hazırda onların da müharibəyə aparılması üçün amonçular gəlirlər, evlərə basqın eləyirlər və s. və ələxir. Rusiya orada yaşayan taciklərlə bağlı, özbəklərlə bağlı bu addımı atır. Bu faktı göz qabağındadır, yeri gəlmişkən, müharibənin bu mərhələsində biz Rusiyadan danışmışkən, Rusiya-Ukrayna müharibəsində Moskvanın dəfələrlə pualarla vurulması və Rusiyanın atmış olduğu addımlar önəmlidir. Rusiya bu ərəfədə özünün davasına, müharibəsinə orada yaşayan azərbaycanlarımızı hansısa formada cəlb eləyə bilərmi? Gedişat, yəni qeyri-rəsmi səfərbərlik çərçivəsində orada yaşayan qeyri-millətləri prosesə cəlb eləyə bilərmi? Azərbaycanın buna reaksiyası necə olmalıdır fikrinizcə? Valla Azərbaycanın nə reaksiyası ola bilər? Əgər onlar Azərbaycan vətəndaşları varsa, Rusiya onları apara bilməz. Yox, əgər onlar Rusiya vətəndaşlarıdırsa, biz ona heç bir halda o məsələyə müdaxilə elə bilmərik, Sevinç xanım. Yəni, Azərbaycanlı olsalar da, onlar Rusiya vətəndaşlarıdır və yaşları əgər uyğun gəlirsə, o çağırışla bağlı, onları aparacaqlar və biz hər hansı bir müdaxilə də edə bilmərik. Rusiya bəzi bicliklər elədi. Bilirsiniz, o bicliklər sadələşdirilmiş vətəndaşlıq məsələləri həyata keçirdi. Bəzilərinə dedi, nə bilim, gəlin sizə torpaq veririk, qısa bir müddətdə rus dilindən imtihan verin, biz sizi rus vətəndaşlığına qəbul edək. Bunlar hamısı Rusiya tərəfindən düşünülmüş addımlardır. Bugünləri səhər-səhəri, baxın Sevinç xanım, dünənə qədər söhbət bir aeroportdan gedirsə, dünənə qədər deyən yerdə bu yaxınlara qədər də. Tutaq ki, təhlükə Vnukova aeroportuna idi, ondan sonra ona Şirinetov deməli, əlavə olundu. Bugün də deməli, üçüncü aeroport da bugünləri səhər saatlarından bağlanmışdı. Təsəvvür edin, Rusiyanın üç ən böyük aeroportları bugünləri fəaliyyətlərini dayandırıblar. Və məsələ də deməli, onunla bağlıdır ki, Ukrayna artıq Rusiyanın şəhərlərini, aeroportlarını, böyük-böyük infrastrukturlarını zərbə altına almaq gücündədir. Bəli, Ukraynanın da etkiləri böyüdür. O ki, qaldı o müzakirələr var. Son günlər aktivləşib, qərb, nə bilim, Ukraynanı yarı yolda saxlayacaq. Bunlar qeyri-ciddi müzakirələrdir, Sevinç xanım. Qərbin, bəli, çox uzandı. Məsələ həddindən artıq uzandı. İndi artıq bilirsiniz, F-16-larla bağlı artıq qərar da verildi. Düzdür, indi şərtlər var. Artıq F-16-larla bağlı dünənləri Ukrayna prezidenti ilə Yunanistanın başnaziri arasında razılıq əldə olundu ki, Ukrayna pilotları Yunanistanda hazırlanacaq. Siz bu xəbəri artıq dəyərli izləyicilərə çatdırmışsınız. Dünənə qədər artilleriyadan danışırdıq ki, verəcəklər, verməyəcəklər, verdilər. Uzatdılar, yadınıza gəlir də. Kiyevin müdafiəsi ilə bağlı, Patriotlarla bağlı, olacaq, olmayacaq, indi heç Petrovla bağlı heç hər hansı bir narahatçılıq da yox.
Baxın görün F-16'lar yuxu kimi görünürdü. Amma 42 deməli F-16 verilir və şərt qoyurlar ki, bu yalnız Ukrayna ərazisində istifadə olunmalıdır. Yəni Rusiya ərazisinə keçməmək şərti ilə Ukrayna onlardan öz ərazisini işğalçılardan təmizləmək üçün istifadə edə bilər. Yer gəlmişən yenə də deyirəm, Sevinç xanım, məsələ burasındadır ki, bu baş verən proseslər həddindən artıq Rusiyanın ziyanına işləməyə başlayır. İndi Prigozhin dünənləri, deməli Prigozhin Afrikada peyda olub, axşam saatlarında onun videosuna baxıram, yenə də həmin o bir silahı da sinəsinin üstünə gətirir belə, yəni mən ayaq üstəyəm, 50 dərəcə istidir, biz burada fəaliyyətdəyik, reketçiliklə məşğuluq. İndi əvvəl bir obyektdə işləyirdi Prigozhin, indi yəqin iki obyektdə işləyəcək. Bir həm Putinə işləyəcək, həm də onu öz qoynunda belə deyə, bəsləyən Aleksandr Xrivoriçə deməli minnətdarlıq hissi ilə onun üçün də orada pul qazanmağa gedib Afrikanın çöllərinə. Nəysə, yəni demək istəyirəm, yəni indi biz bəzi məsələlərə, və bugün bilirsiniz, BRICS-in böyük bir toplantısı başlayır da, 2 günlük, 22-si, 23-ü, 24-ü, yəni 2 gün tam olacaq. Amma ora yadınıza gəlir, biz hələ bir müddət bundan əvvəl Cənubi Afrika Respublikasının prezidenti deyirdi, sən Allah, Vladimir Vladimirovich, nə olar, bu tərəflərdə görünmə də, görünəcəksən, vəziyyət hani xərab olacaq, yadınıza gəlir də. Bu günləri, deməli, Rusiya prezidenti orada getmədi, bilirsiniz də, BRICS-in toplantısına. İndi məni dünənləri başqa bir məlumat çox belə ilgiləndirdi, Sevinç xanım. Mən siz ona diqqət yetirdiniz ya yox. Artıq avqust ayında Erdoğanla Putin arasında görüşün baş tutmayacağı qətiləşdi. Çünki Erdoğan dünən orada belə bir fikir işlətdi ki, deməli, biz Putinlə gələn ay ya Rusiyada, ya da BMT deməli məclisində görüşəcəyik. Siz təsəvvür edin, Moskva içərisində o gün Rostova gedib deyir, halı belə o qədər də qaydasında olmayan Putin BMT-nin iclasına necə gedə bilər? Siz özünüz başa düşün ki, BMT baş qərargə harada yerləşir? Amerikada yerləşir və Putinə yarı yolda elə onu qamarıb, aparıb Haqqaya təbil verərlər. Yəni, bilirsiniz, o Türk gəmisinə ateş açmaqla bu əlinə bir bəhanə düşdü ki, vəziyyət gərginləşsin, Türkiyəyə gedməsin. Baxın, görün, bu qorxaq, bu balacaboy yox, o hündürboy olandı. Yəni, mən onu həmişə belə deyirəm, tamaşaçıların bir az eynini açmaq üçün, bu hündürboy belə cüssəli sərkərdə heç Türkiyəyə də getmədi. İndi biraz belə deyək, inciliyi nümayiş etdirir. Nəysə, yəni demək istəyirəm ki, bu günləri Moskvada siz bizim həm yerlərimizdən sual verdiniz ki, onların aparılması, Rusiyada hər hansı bir qanun işləmir, Sevinç xanım. Hər hansı bir qanun yoxdur orada. Onların qanunu, yəni ağalarının dedikləri deyən yerdə yuxarıdan verilən qubernatorlardan, nə bilim, merlərdən gələn tapşırıqdır və bu açıq demək lazımdır ki, Azərbaycan vətəndaşlarını, Rusiya vətəndaşlığını qəbul edən şəxsləri aparacaqlar və buna heç kim də şübhə etməsin. Və indi mən onların, o belə deyək də, bir vaxtlar sizə, mənə, Kamran bəyə, digər dostlarımıza, elə Emin bəyin də verilişlərində o yazırdılar, biz burada çörək qazanırıq. İndi gedin çörəyinizi qazanın, baxaq görə sizə o şəraiti yaradırlar və yaratmırlar. Əlbəttə ki, sizi ora ət maşından keçirmək üçün aparacaqlar və bu da Rusiya qanunlarına uyğundur. Yəni, biz ona nə deyə biləcəyik? Dünənə qədər səsi çıxmayan Azərbaycan Rusiyadakı səfiri adını da demirəm, çünki heç ehtiyac da yoxdur, hamı onu tanıyır. Bundan sonra nə deyəcək ki, Azərbaycan vətəndaşı Azərbaycanlıdır, milliyyətçi Azərbaycanlı, amma Rusiya vətəndaşıdır. Ona görə də onların əskəri xidmətə çağırılması, qismən səfərbərliyi ilə və yaxud da ki, nə bilim, elə aman tutdu, buradan apardı. Baxırdım, adamın ürəyi ağrıyır. Bizimkilər deyə, bizim doğmalarımız da ora gediblər ailələrini dolandırmaq üçün, amma baxırsan, görürsən, aman evlərə düşüb, harada bir balcı qara saç görür, dərhal deməli, onu maşına otuzdurur və hətta təsəvvür edin ki, onları hərbi komissarlıqla da aparıb hərbi hissəyə təhvil verilənə qədər, yəni onlar silah altında
ciddi nəzarətdə olurlar Sevinç xanım. Ona görə bu məsələdə mən yenə də deyirəm, bizim nə qədər ağır da olsa, amma fak-faklığında qalır ki, onlar Rusiya vətəndaşıdırlar və Rusiya qanunlarına əsasən onlar hərbi xidmətə cəlb olunurlar Sevinç xanım. Bir yeni xəbər də var, elə ona baxıram. Hal-hazırda hərbçimiz yaralanıb, ordumuz tədbir görür. Ermənistan tərəfinin törətdiyi təxribat zamanı Azərbaycan ordusunun hərbi qulluqçusu İsmət Ramizoğlu Nəzərov qarşı tərəfdən açılan atəşin rikoşekt etməsi nəticəsində yüngül yaralanıb. Bu barədə Müdafiə Nazirliyindən məlumat verilib. Yaralı hərbi qulluqçumuza dərhal ilkin tibbi yardım göstərilib və o hərbi tibb müəssisəsinə təxliyə edilib. Onun həyatı üçün isə heç bir təhlükə yoxdur. Azərbaycan ordusunun bölmələri tərəfindən qəti cavab tədbirləri görülür və bildirir ki, qarşı tərəfin törətdiyi təxribatların nəticələrinə görə bütün məsuliyyət də Ermənistanın hərbi siyasi rəhbərliyinin üzərinə düşür. Tamaşaçılarımız xəbəri oxuyan kimi altda ilk şərh olaraq yazırlar ki, biz dərhal bunun qisasını almalıyıq, hərbçimiz yaralanıb, bütün hallarda bunun növbəti yaralanma və yaxud Allah etməsin, amma Allah eləməsin, amma demək, hərbçilərimizin itirilməsi ilə müşayiət olunmayacağına zəmanətimiz yoxdur. Dərhal yerindəcə zərərsizləşdirməliyik prosesi ki, böyüməsin. Sizin fikriniz cəhətində dərhal demək olmaz, çünki 2 il yarımdır ki, bu proses davam edir, müharibə bitib, amma yenə də şəhidimiz gəlməkdə, şəhidlərimiz gəlməkdə davam edir. Hər kəs avqustun sonu, sentyabrın əvvəlləri deyir və yaxud da sentyabr ayı ilə bağlı demək bir gözləntilər var. Mən baxıram İrandan, mən baxıram Hindistandan silah-sursat alınır yenə Ermənistan tərəfindən. Düzdür, pulunla alınır, amma bütün hallarda o silahlar belə Təbrizdən keçərək gəlir Ermənistan ərazisinə. Ermənistan da ciddi bir hazırlıq içərisindədir. Siz necə düşünürsünüz? Artıq pik həddə yaxınlaşmışıqmı? Toqquşma üçün yaxud antiterror əməliyyatları üçün ermənilər hər an ola bilər deyir. Bizdə bir susqunluq var. Biz adət üzrə anons vermədən bəzən hərəkət edirik deyə tamaşaçılarımız yazır. O baxımdan bu dəfə də eyni ardıcılıq olacaq mı fikrinizcə? Sevinç xanım, mən bu cür xəbərləri oxuyanda həm əsəbləşirəm, həm də əsəbimdən gülürəm. Baxın, cümləyə baxın Sevinç xanım. Qarşı tərəf təxribatı öyrədib, açılan atəşin rikoşet etməsi nəticəsində yüngül yaralanıb. Amma biz qəti cavab tədbirləri görürük. Nə oldu, dünəndən saatlarla atırlar, heç qəti tədbirlər görmürsünüz? Rikoşet nəticəsində yüngül yaralanıb, Allah şəfa versin bizim balamıza, İsmət Ramizoğlu Nəzərova. Amma dərhal başlayırsınız ki, rikoşet. Hə, erməni rikoşetə atmır, məhfə atır, qardaşım, gülləni. Burada da bu cümlə nə cümlədir, rikoşet etməsi nəticəsində? Ermənistan təxribat törədir, Ermənistanın gülləsi. O rikoşet sözünü mən başa düşmədim, rikoşet. O, Elmar Məmmədiyarovun o günlərdə bir məlumatını oxudum ki, Lavrovla arada yazışırıq, bilmirəm nədən yazışırlar. Fikir verin, nadir yazışırıq. Substantiv, Elmar Çek, substantiv. Bu da rikoşetdir, rikoşet. Bu nə cümlədir, başa düşmürəm mən. Yığışdırın bu biabırçılığı. Bu nə biabırçılıqdır, rikoşet. Erməni atıb sənə əskəri öldürməyə, yox, rikoşet, yox, belə də yüngül var, uzaqdan elə atıb ki, sənə güllər belə astaca deyilsin. Amma yazmışıq, Azərbaycan bölmələri tərəfindən qəti cavab tədbirləri görülür, ux. Söz tapmıram, Sevinç xanım. Söz tapmıram. Dünən bir xəbər vardı, onu mən bugünlərin də hörmətli Anar Eyvazova yönəldəcəyim. Xəbəri verəndə onu bütün dünya oxuyur. Deyir ki, bir, burada deməyəcəm, neysə, az qalmışdı deyim, amma deməyəcəm, onu yönəldəcəm. Bu cür qeyri-ciddi xəbərləri Azərbaycan Müdafiə Nazirliyinə yaraşdırmıram, Sevinç xanım. Ermənistanın təxribat törədib ki, sənin əskəri öldürsün də. O gülləni başa düşünürəm, Aşot evlənirdi, yuxarı atıb, dəyib dəmirə, dəmirdən rikoşet verib əskərimizə dəyib. Yox, bu nədir, bu nə cümlədir ki, başa düşmürəm. Yazıb Ermənistanın tərəfinin törətdiyi təxribat zamanı. Təxribatı nə məqsədən törədir, əskər və güllə atır da. Rikoşet nədir, mən başım çıxmır. Bəlkə də hava istidir, bəlkə ona görə cümlələr rikoşet edir. Mən fikirləşdim, yəqin hərbi termindir, mən anlamıram, ona görə sizə yönləndirdim, deyəsən həqiqətən də... Bilirsiniz necədir, gülləni kənara atırdım, daşa dəyib, daşdan gəlib bizim əskərə dəyib. Bizim əskəri atmıyor. Rikoşet sözünün mənası odur ki, mən təsadüfən onu başqa yerə atıram. Gedir dəyir daşa, nə bilim, dəmirə, oradan fırlanıb gəlir qoluva, başıva, bədənivə deyir. Sənin əskəri atmıyor. Ya cümlənin məzmununa bax. Ermənistan tərəfinin törətdiyi təxribat zamanı. Yəni güllə atırdı bizim Azərbaycan əskərinə.
Əsgərimiz açılan ateşin rikoşet etmesi neticesinde. Ha, demek istiyorlar ki, əsgər gizlənib, daş gedib ora deyib, oradan gəlib əsgər edib. Neysə, ayıbdır, belə cümlələri bilmirəm. Bunlar ayının əmisi oğludur, ya bizim əmi oğludurlar. Başa düşmə, erməni nəyi müdafiə edirsin? Sənin əsgər və sənin mövqələri və ateş açır, açdığı, Ermənistanın qarşı tərəfinin açdığı ateş nəticəsində Azərbaycan əsgəri yaralanır. O cümlə olsaydı nə olacaqdı ki? Dünya dağılacaqdı. Rikoşet, biz ermənini də suğallamalıyıq ki, aşağı ki, izlini, etatını belə də məqsəd yönlü şəkildə yox. Sən elə belə də heç nə olmaz. Qəribə balans Neyse, yaratma cəhdidir deyəsən. Öz aləmimizdə sizin dediyiniz kimi həm də onların suçu olmadığını mı cəmiyyətə təqdim etməyə çalışırıq? Çünki daha öncə dəfələrlə olub axı demişik ki, erməni əskərinin atdığı güllə nəticəsində əskərimiz yaralanıb və yaxud da ki, şəhid olub. Bu dəfə niyə belə bir ehtiyatlı bir ifadə tərzindən istifadə edirik? Bu da kifayətlə düşündürücü bir məqamda hesab edirəm. Bunun üzərində bir belə deyək, baş sındırmağa dəyər. Amma məsələ ondan bəli. Dünən 3 gün ərzində Azərbaycan Müdafiə Nazirliyi səhər, günorta, axşam demək olar ki, gün ərzində xəbərlər davamlı gəlirdi ki, təxribat, təxribat, təxribat. Bu rikoşeti mən başa düşə bilmirəm. İndi mən bu cümləyə ilişib qalmaq istəmirəm. Düşmən sənə güllə atır ki, sənin əsgərini məhv eləsin. Nə rikoşet ki? Nə rikoşet başa düşmürəm mən. Sənin əsgərin orada gizlənib, sənin əsgərin dayanıb postada, sənin əsgəri vurmaq üçün atır. Nəysə, buyurun Sevinç xanım, üzr istəyirəm. Bəli, bir bax bu istiqamətdə də demək bu axşam demək bu istiqamətdə də yeni xəbər var. Daha dəqiqsək həm toqquşmalarla bağlı gözləntilər var. Mirzoyevin Azərbaycana gəlişi ilə bağlı xəbərlər var. Eyni zamanda Araikin şuranın toplaması, Ağdam yolunu müzakirə etməsi ilə bağlı xəbərlər var. Tamaşaçılarımız sizdən daha çox suallarına baxıram. Son olaraq Ermənistanda ordu oyunları başlayır deyirlər. Eyni zamanda sentyabrda baş verə biləcək toqquşmalarla bağlı sizin fikriniz necədir? Biz hansı formada hazırlanmışıq sizin fikri necə? Ermənilər hal-hazırda hərbi baxımdan bizdən daha üstün ola bilərlərmi? Xankəndindəki parlamentə silahlı basqınla bağlı demək protestdən öz xeyrimizə necə istifadə edə bilərik kimi də suallar var. Mən istəyirəm onların hamısını toparlayım. Xüsusən də bu Xankəndindəki parlamentə silahlı basqın məsələsini ki, biz efirin əvvəlində danışdıq. Bakı hərəkətə keçə bilərmi? Bu barədə demək danışmaq istəyirəm. Bakı bu istiqamətdə əli güclənib hərəkətə keçə bilərmi sizin fikrinizcə? Valla biz prosesleri hələli izləyə-izləyə, yəni vəziyyətə uyğun olaraq qərarlar veririk Sevinç xanım. Ona görə mən Azərbaycanın qərar verəcəyini düşünmürəm. Çünki Azərbaycan görünən odur ki, biz hələ də prosesleri gərginləşdirməmək üçün müəyyən vaxtı nəzərə alaraq addımlar atırıq. Baxaq görə, yəni mən deyə bilmərəm. Qərarı hər halda siyasi hərbi rəhbərlik verir, amma mənim mövqim ondan ibarətdir ki, bəzi məsələlərdə Azərbaycan xeyli gecikir. Separatçılar, baxın, əskərimiz yaralanır. Bu aydın məsələdir. Yəni, ön xəttdə olan əskər yaralana da bilər, minaya da düşə bilər, Allah qorusun. Amma məsələ burasındadır ki, bu günləri separatçılar və onlara havadarlıq edənlər öz planları üzərində işləyir. Biz də düşünürük ki, onlar ağırlanacaqlar. Mən şəxsən elə bir fikri ümumiyyətlə yaxın bıraxmıram. Yevlax Bakıya gələcəkdilər, Yevlaxa gedəcəkdilər. Sonuncu məqamda Yevlax görüşü pozuldu. İndi Bərdə məsələsi ortaya atılır. Biz ancaq oradan buradan eşidirik. Yəni, nə isə planlaşdırılır. Və sizlə də burada oturub bəzi müzakirələr aparırıq. Mən düzünü desəm, mənim yəni əlimdə o ixtiyar olsaydı, qısa bir müddətdə separatçılarla bağlı məsələni çoxdan həll eləyəcəkdim. Ruslar nə qədər qışqırırlar, nə qədər çığırırlar, qoy çığırsınlar. Amerikası, Fransası nə bəyanat verir, versin. Söhbət Azərbaycan ərazilərindən gedir. Söhbət Azərbaycanın ərazi bütövlüyündən gedir. O sənədlər, mənim diplomatlarım yatanda əlbəttə ki, mənim üstümə gələcəklər. BMT Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsi var. BMT Təhlükəsizlik Şurasının 4 məlum qətnaməsi bugün də qüvvəsindədir. Yəni, sənəd kimi də, yəni BMT-nin sənədi kimi. Niyə görə biz o sənədə istinad eləmirik? Biz indi o sənədi qoymuşuq qırağa, yapışmışıq Rusiyada, Rusiya ilə imzalanan sənəd, Rusiyada onu icra eləmir. Rusiya gör nə vaxt öz imzasına və yaxud da ki, addımlarına, belə deyək də, hörmətlə yanaşmış, Sevinç xanım.
Heç vaxt elə şey olmayıb. Ona görə də oturub gözləmək ki, yox, Rusiya ağırlanacaq və Azərbaycanın haqlı mövqeyini dəstəkləyəcək, mən onu qətiyyən düşünmürəm. O taxtabaşda imkanları varsa, geçsinlər Rusiyada yaşasınlar və bir gün oradan da sizə yazandakı ay aman Sevinç xanım, bizi də tutub buradan aparırlar Ukraynaya döyüşlərə, mən təəccüblənmərəm. Yox, Rusiya Azərbaycana çox böyük arxa dayaqdır. Xoruz yox idi, sabah açılmırdı. Azərbaycan bu günləri Türkiyə ilə, elə qardaş Özbəkistanla, Pakistanla, Gürcüstanla, digər ölkələrlə. Ona görə mən hesab edirəm ki, biz bu məsələdə daha diri tərpənməliyik, daha iri, belə deyək də, pragmatik addımlar atmalıyıq. Yəni o addımları atmayacağımız təqdirdə mən düşünürəm ki, bizi qarşıda yenə də böyük çətinliklər və ağrılar, acılar gözləyir. Mən sizə çox təşəkkür edirəm bu gərgin gündəmi bizimlə birlikdə təhlil etdiyiniz üçün, verdiyiniz həm sağlam təhlilə, həm də bəziləri üçün belə deyək, yeni informasiyalara görə. Çünki bəzən eyforiyaya qapılır bir çox insanımız, xəbərlərin arxasındakı həqiqətləri və detalları görmür. Onları aydınlatdığınız üçün, tamaşaçılarımız üçün mən sizə minnətdarlığımı bildirirəm. Efirə və TV Müsabat izləyicilərinə ayırdığınız vaxt üçün minnətdaram Üzeyir bəy. Çox sağ olun. Sağ olun Sevinç Hanım, mən sizə təşəkkür edirəm və hər kəsə bu dəyərli vaxtını ayıraraq bizə vaxt sərf etdiyinə görə həm minnətdarlığımı bildirirəm, həm də ki onların da daha çox aktiv olmalarını istəyirəm ki, onlar da prosesdə öz sözlərini desinlər. Bəlkə biz nə isə düz görmürük, nə isə düz təhlil eləmirik, amma məsələ orasındadır ki, baxın, veriliş gedə-gedə yarım saat ərzində bir xəbər gəldi ki, erməninin təxribatının nəticəsində bir əsgərimiz yaralanıb. Yəni, bilirsiniz, son vaxtlar, Sevinç xanım, siz özünüz də görmüşsünüz ki, təxribatların sayı, gərginlik xeyli artıb. Yəni, siz də efirdə olmayanda, mən də kənarda olanda, yəni demək istəyirəm ki, bu, hiss edirəm ki, bu artan xətt üzrə gedir. Yəni bu gərginlik artır. Ona görə də Allah Azərbaycan ordumuzu, əskərimizi, dövlətimizi, xalqımızı, millətimizi qorusun. Bir daha təşəkkür edirəm dəvətinizə görə. Olun Üzeyir bəy. Bəli, dəyərli izləyicilər, Üzeyir bəy Cəfərov, hərbi ekspert, istefada olan polkovnik bizimlə canlı efirdə idi. Son dəqiqə demək, baş verən hadisələri və xüsusən də gündəmdəki sualları müzakirə etdik. Mən isə sizdən soruşmuşdum chat bölməsindəki sorğudakı, sizcə Azərbaycan Arutunyanla görüşə razılaşacaqmı? Baxıram, tamaşaçılarımızın 80% cavab yazıb ki, xeyr, biz terrorçularla görüşmürük. 10% deyir ki, bəli, başqa danışacaq adam yoxdur. Nə eləyək? Arutunyandan başqası yoxdur. 9% isə fikir söyləməkdə çətinlik çəkirəm deyir, amma 80% deyir ki, biz terrorçularla görüşməyəcək. Bu isə Azərbaycan xalqının mövqeyidir, dəyərli izləyicilər. Eşq olsun deyirəm bizi izləyən, bizimlə birlikdə bu efirdə olan bütün tamaşaçılarımıza. Və sizinlə qısa bir fasilə sağollaşıram. Qısa fasilədən sonra yenidən bu efirdə olacağıq. Gündəmi və onun təfərrüatlarını müzakirə etmək üçün TV Müsabatı izləyin ki, gündəmdən xəbərdar ola biləsiniz. Hələlik isə sağ olun, salamat qalın. Növbəti efirdə görüşənə qədər.